İctimai yerdə siqaret çəkən vətəndaşa polis əməkdaşı tərəfindən 80 manat məbləğində cərimə tətbiq edilir. Əgər tütün məmulatının kötüyü ətraf mühitə atılırsa, bu zaman fiziki şəxslər üçün cərimə məbləği 300 manat olur. Ancaq əksər hallarda vətəndaşlara qayda pozuntusunu sübut edən foto və ya video material təqdim edilmir. Hüquqşünas Ramil Süleymanov deyir ki, şəxsin barəsində hər hansı bir inzibati tənbihə dair protokol tərtib edilirsə, bu zaman həmin şəxsin istəyi ilə qayda pozuntusunun sübutu üçün foto və ya video təqdim edilməlidir. İnzibati pozuntunu qeydə alan belə deyim də, əməkdaşın mütləq şəkildə şübhələrə səbəb olan məsələlər varsa, onunla bağlı özləri tərəfindən çəkilmiş foto və ya video sübutlar varsa, bunları təqdim etməlidir və şəxs yerində həmin sübutlarla tanış olmasını qeyd etməlidir. Əldə hər hansı bir sübut yoxdursa, İnzibati Xətalar Məcəlləsinin 8-ci maddəsinə görə həmin şübhələr şəxsin xeyrinə həll olunmalıdır, yozulmalıdır və şəxsin barəsində tərtib olunan inzibati xəta protokolu və verilmiş inzibati tənbih qərarı ləğv olunmalıdır. Ramil Süleymanovun sözlərinə görə tütün məmulatlarından istifadə qaydalarının pozulmasına görə cərimə yazılarkən məkan və digər məsələlər də nəzərə alınmalıdır. Açıq havada, hər hansı bir yerlərdə şəxsin siqaret çəkməsi hələ onun tam olaraq inzibati məsuliyyətə cəlb olunması anlamına gəlmir. Əgər həmin ərazidə siqaret çəkilməsi qadağandırsa, bununla bağlı müvafiq məlumatlandırıcı lövhələr olmalıdır. Və şəxs bilməlidir ki, həmin ərazidə siqaret çəkmək olmaz. Polis əməkdaşı tərəfindən zaten telefonla çəkildikdə belə, bu şəxsin özünə təqdim olunduqda belə, yenə də şəxsin onu da mübahisələndirmə ixtiyarı var. Məhkəmə ona şərh verməlidir ki, mobil telefon xüsusi texniki vasitədirmi? Hüquqşünas onu da bildirib ki, bəzən məhkəməyə müraciət edən şəxs qaydaları bilmədiyi üçün bu cür neqativ əmələ yol verdiyini deyir. Lakin qanunu bilməmək şəxsi məsuliyyətdən azad etmir. Hər bir halda siqaretdən imtina etmək həm şəxsi sağlamlıq, həm də ətraf mühitin qorunması baxımından vacibdir.